Salam, hər vaxtınız xeyirli olsun dəyərli izləyicilər. Ümid edirəm yaxşısınız. Bizim bugünkü mövzumuz deməli, Həyat bilgisi 1-ci sinif dərs 6, səhifə 16 və 17 olacaq. Dərsimizin adı yaşamaq üçün vacib olanlar. Yaşamaq üçün canlıların bir çox şeyə ehtiyacı var, bəli. Su, hava, torpaq, günəş bunlar mütləq olacaq açar sözlərimizdir. Şəkildə gördüyünüz canlılar haqqında danışın. Sizcə nə üçün bu bitkilər eyni tərəfdə boylanır? Deməli, eyni tərəfdə boylanmasının səbəbi uşaqlar. Birinci canlılara baxaq. Canlılar burada nədir? Bir at var, bir adam var, bir nəfər. Çəmənliklər var və çəmənliklərin üzərində güllər var. Bu da böyük ehtimal günə baxana bənzəyir daha çox. Hər nəysə. Deməli, bizdən soruşur, sizcə nə üçün bu bitkilər eyni tərəfdə boylanır? Uşaqlar, eyni tərəfdə boylanmasının səbəbi onların nə qədər günəş işığına məruz qalmasıdır. Yəni, burada olub da digər tərəfdə olmamasının səbəbi birbaşa günəş şüalarının günəş şüalarına məruz qalması. Çünki onlar günəş sevən bitkilərdir. Özünüz də fikir verirsinizsə, günəşə bənzəyir. Yəni günə baxan tumları adı üstündə günə baxan. Bunlar nəyə görə? Çünki gün sevən, günə baxan da adında da deyirlər uşaqlar. Günə baxan, yəni gün tərəfə boylanan. Elə mənası da burdandır. Onlar ancaq və ancaq günlə, yəni %50, %40 qidalarını günlə alırlar. Qalanı isə su, ara sıra isə digər təbiət hadisələri ilə öz belə deyim ehtiyaclarını güdürlər, yəni ehtiyaclarını qarşılayırlar, amma gün işığı olmadan onların böyüməsi mümkün deyil. Canlıların böyüməsi üçün nə lazımdır? Canlıların ən birinci böyüməsi üçün günəş işığı lazımdır. Sonra isə su lazımdır. Çünki dibinin qurumaması üçün su, çünki günəş olduqca isti ola bilər və artıq günəş şüaları ona fayda əvəzinə zərər verərsə, artıq bu zaman su belə deyim ortaya girməlidir və su ilə öz susuzluğunu aparmalıdır bitkilər. Bizdən soruşur növbəti sualda. Şəkildəki canlılara yaşamaq üçün vacib olanları seçin və xanalara uyğun rəngləyin. İnsan ən birinci yaşaması üçün nə lazımdır? Deməli, insanın ən birinci yaşaması üçün lazımdır su, paltar və qarpız. Gəlin belə deyim. Qarpız və sarı olan. Gəlin belə deyim. Uşaqlar. Birinci insana lazım olanlar nədir? Budur. Gün də lazımdır əslində. Çünki vacibdir. Gün olmasa həyat olmaz. İkincini rəngləyəcəm quş üçün. Qırmızı ilə. Quşa lazımdır bu. Qoyuna lazımdır ot. Bu arada uşaqlar, buradan hər ikisinə yenə şey lazımdır, su lazımdır. Çünki bildiyimiz kimi susuz heç bir varlıq həyatda qala bilməz. Deməli, belə çəkdim. Deməli, insana lazımdır su, paltar və qarpız olan hissə. Bu arada gün də lazımdır. Çünki günəş işığı dediyim kimi olmasa heç bir inkişaf lazım olmaz. Yəni inkişaf olmaz. İkinci quşa lazımdır. Quşa aşağıda dən lazımdır, dən. Bir də günəş lazımdır. Bir də su lazımdır yenə. Tamam. Qoyuna lazımdır yenə nə? Su, ot, günəş. Deməli, su və günəş hər üç varlığa lazımdır. Belə yadınıza saxlayın. Sonra gülləri müqayisə edin. Sizcə soldakı şəkildə gülün nəyə ehtiyacı var? Xətlərlə birləşdirin. Soldakı gülün nəyə ehtiyacı var sizcə? Soldakı gülün əlbəttə ki ehtiyacı var birinci günəşə.
İkinci isə suya. Deməli, su və günəşə ehtiyacı var bu solmuş gülün. Gəlin araşdıraq hissəsinə baxaq. Gülləri iki hissəyə ayırın. Bir hissəsini güldandakı suyun içinə qoyun, digər hissəsini isə qutunun altına yerləşdirin. Gələn dərslərdə güllərdə baş verən dəyişiklikləri müzakirə edərsiniz, bəli. Çünki o zaman bir gülün daha çox inkişaf elədiyini, digər gülün isə daha da zəif qaldığını müşahidə eləmiş olacaqsınız. Amma yenə də yoxlayın. Belə uşaqlar, ümid edirəm bəyənmiş olarsınız. Sağ olun. Gələn dərslərdə görüşmək ümidi ilə özünüzdən müğayət olun. Sağ olun.